Ukraynanın Kharkiv şəhərindən hamını salamlayıram. Bura Ukraynanın birinci paytaxtı olub. Həmçinin də hal-hazırda ikinci ən böyük şəhərdir. Çox Həmçinin də hal-hazırda ikinci ən böyük şəhərdir. Çox gözəl, yaşıllıqla dolu, çox gözəl şəhərdir, böyük bir şəhərdir. Çoxlu burada Azərbaycanlılar da yaşayıblar vaxtıyla, indi də yaşayırlar. Xarkovun ən məşhur nöqtələrindən biri də bu termometrdir. Həm görüş nöqtəsidir. Sumska küçəsi var burada, o küçənin başlanğıcıdır və insanlar görüşmək üçün həmişə deyirlər ki, davay termometrin qabağında görüşək. Həmin bu orijinal işləyən termometrdir, havanın dərəcəsini göstərir. Mən burada yaşayanda bunun negativ 27 göstərdiyini görmüşəm, pozitiv indi 22-dir, 30'a qalxdığını görmüşəm. Çox gözəl şəhərdir. Xarkov şəhəri özü 1654-cü ildə salınıb və buradakı insanlar, hər kəs çox mehribandırlar, bizi çox sevirlər. Ümid edirəm buraya sizlər də buraya vaxt gələrsiniz, gəzərsiniz, Ukraynalı dostlarınızla tanış olarsınız. Məndən söhbət edir balıq. Qızıl balıq deyir, 3 dənə arzu yerinə yetirərəm. Parkın qırağı baxın, belə gözəl. Oralara baxın. Вот такой бизнес. Можно арендовать. Вышли с метро. Oo. Süper. Bravo. Belə işlər. Xarkovun möcüzələri. Bax, hamısını müthiş eləyir. Поэтому вот так. Работает. Да, веселье продолжается.
Sarjinyar Parkı var belə. Meşənin içərisində yaradıblar. Çox təbii görsənir, amma içərisindən çox gözəl infrastruktur qurulub. Velosiped sürə bilirsiniz, qaça bilirsiniz, idman yerləri qoyublar və üzməyə, balıq tutmağa da şərait yaradıblar. Gəlin gedib baxaq. Хорошо. Кстати, мне надо этот показать. Там бассейн. It's very hot. Number 2. Oh, wearing kurtka. Winter coat. Oh, people support. Really nice. Super. So good. Потом я хочу тоже поговорить. Parkda belə oturmaq üçün yerlər düzəldiblər. Təbii görsən, o ağacdan belə stol stul yaradıblar və insanlar gəzirlər, qaçırlar. Biz də oradan kofe ilə cinnamon aldıq. This one for you, yeah? Для тебя, это для меня. Böyle aldıq ev cinnamonu. Yeyirik. Wow. Güneşlənə cəmaatın içərisində ailəvi bir yerdir. Çox xoşum gəlir buradan. Şu. Спасибо. Опа. Шесть. Шесть это хорошо. Bu park nəyə görə məşhurdur? Burada müqəddəs bir deyək su gölməçə var. Oranı düzəldiblər xaç şəklində. İnsanlar gəlir, hətta böyük insanlar belə gəlib təzədən xaç suyuna girmiş sayılırlar. Bu göstərdiyimiz dayanın yerin arxasındadır bura. İnsanlar gəlirlər və burada soyunurlar, girirlər bu suyun içərisinə. Sanki bir təmizlənirlər, özlərini daha yaxşı hiss edirlər. Bu su dağdan gəlir hardansa, təmiz sudur və insanlar belə gəlib buradan doldurub özlərindən evlərinə aparırlar, içməli su kimi istifadə edirlər. Ona görə bu park xüsusilə məşhurdur, məhz bu aktivitəyə görə. Qışda da, yayda da insanlar burada gəlirlər, təmizlənirlər və çıxıb gedirlər. İnsanlar gəlib burada belə balıq tuta bilirlər. Deməli, burada belə bir stansiya var. Buradan pilov, hər şey, yəni balığa aid şeylər buradan icraya götürə bilirsiniz. Və gəlib burada hazır balıq burada yetişdirirlər. Buradan balığı tutursunuz, tutandan sonra çəkirsiniz o balığın çəkisinin, pulunu ödəyirsiniz bu həmin bir şeyə, aparıb gelirsiniz. Özünüzdən sonra aparıb bişirə bilirsiniz. Fresh balıq olur. Burada həmin bu parkın içərisində çay gəlir, burada olur. Ördəklər, balıqlar, heyvanlar ümumiyyətlə burada rahat yaşaya bilirlər. Bura isə həmin bu ictimai parkın içərisində tualetdir. İctimai park, adi parkdır belə, sadə, 28 gənclik parkı kimi. Pulsuz tualetdə içəri girirsən, bu kişilərə aid olan hissədir yalnız. Girdin, tərtəmiz suyu, sabunu, isti bu əl qurutma hissəsi, belə əlavə yerlər, salfetkası, təmizliyi, hər şey öz yerində. Adi ictimai park və pulsuz tualet. Yəni, ümumiyyətlə Xarkov zaten Ukraynada təmizliyinə seçilir. Xüsusən də, yəni hər yerdə bu tür təmiz tualetləri şəhərin hər yerini görmək olur. Pulsuz şəkildə girə bilirsiniz. Bravo, Xarkiv. Burada deməli belə bir güşə var, kitab güşəsi.
birisidir. İnsanlar gəlib öz kitablarını qoyub, başqa bir kitab götürə bilərsiniz. Oxuyub, sonra gəlib dəyişə bilərsiniz. Yəni dəyişmək üçün pulsuz bir güşədir. Açıqdır, yəni bağlayıb getmir, açarsızdır. Hər kəs gəlir, götürür kitabı və yaxud öz kitabını qoyur, çıxıb gedirlər. Mən də buradan bir kitab götürdüm. Bunu bitirib, sonra gəlib qaytaracağım, ümid edirəm. Super. Ha, bu kursun. Это рассказы,